Bir gün bir cavan oğlan anasına acıqlanır. Hey ana, gecə sənin xorultu səsindən səhərəcən yata bilmirəm. Biraz az xorulda da, daha yuxusuz qoyursan, əsəblərimi də korlayırsan gecələr. Anası dönüb deyir, abala, mən yuxulu oluram da, xəbərim olmur ki mənim xoruldayıram ya yox. Deyir bu gecə sənin səsini zaps edəcəm, baxıb görərsən ki, sənin səsin gör necə qoymur bizi yatmağa. Ana yatır, ürəyi sınıq yatır da. Deyir səhər anam dursun, qoyacam qabağına. Gecə yarısı görür ana xorulduyur, durur anasının xorultulu səsin, zaps eləyir oğlan. Səhər açılır, ana yuxudan durmur, dünyasını dəyişir. Oğlanda qalır bircə bu səs. Daha o gündən bu yana bir gecə oğlan o xorultulu səsinə qulaq asmamış yata bilmir. Zamanında qədrin biləkdə hər şey. Hər gecə bir xorultulu səs ilə yatır oğlan.